Ağcabədi oğurluq edən qrup saxlanılıb. Hadisə Ağcabədi şəhər Muxtarov küçəsi ev 62 ünvanında qeydə alınıb. Həmin ünvanda yaşayan 1970-ci il təvəllüdlü Tağıyev İntiqam Qəfəroğlu ona məxsus evdən oğurluq edilməsi barədə rayon polis şöbəsinə müraciət edib. Ağcabədi rayon polis şöbəsinə əməkdaşlarının apardığı araşdırmalar nəticəsində Tağıyevin evindən 2 ədəd televizor, müxtəlif sayda məişət əşyaları aparıldığı məlum olub. Hüquq mühafizəçilər Tağıyevin evindən oğurluq edən şəxsləri saxlayaraq cinayət məsuliyyətinə cəlb edib. Beləliklə də 1985-ci il təvəllüdlü Həsən Ramil Mirzaoğlu, 34 yaşlı Əsədov Əsəd Nazimoğlu, 30 yaşlı Qarayev Ayxan Şayiqoğlu, 27 yaşlı Hacıyev Təbriz Tofiqoğlu və 41 yaşlı İsmail Velçin Vahidoğlu saxlanılıb. Həmin şəxslər törətdikləri əmələ görə Azərbaycan Respublikası Cinayət Məcəlləsi müvafiq bəndlərinə uyğun olaraq cinayət məsuliyyətinə cəlb olunub.